Salam, değerli, hürmetli, izzetli, dikkatli, layakatli, sadakatli, mehabbetli, medeniyetli, merifetli, metanetli, sadakatli, samimiyetli, ahamiyetli, kerametli, mahiyetli, güdretli, zinetli, giymetli, sehavetli ve ismetli Aziz izləyicilərimiz, hər birinizi xoş gördük. E, hər birini salamlayıram. Yeni videomuzda xoş gördük. E, deməli, bugünkü videomuzda sizlərə, yenə yəni, hər zaman olduğu kimi, internetdən tamama yatırmsız pul qazana biləcəyiniz yeni bir sayt göstərəcəm. Yenə yəni, biz burdan yatırım eləmədən pul qazana bilərik. Həm də yenə yəni, burada belə deyim, üsullar çoxdur. Məsələn, anket var, reklamdır, oyundur, miningdir. Hər cür üsulla burdan biz pul çıxara bilərik. Baxın, mənim pulumu topluyuram burda FastPay-də. İndi mənim balansımda var nə qədər? 35 dənə trondum. Bir də ki, bu qədər doc coin-dir. Yəni bunu toplan bir həftəyə falan qazanmaq olar. E, gündəlik 1 manat, 2 manat kimi. Amma belə deyim, referanslarımız da olsa, yəni biz onlarla bərabər bəlkə gündəlik bir 3 e, manata yaxın qazana bilərik burdan. Yəni bəlkə deyirəm, ola bilər məsələn, siz burdan 10 dəqiqə vaxt ayırırsınız, qazanarsınız, nə bilim 50 qəpik, 40 qəpik. Amma yəni gündəlik bura bir 1 e, saat falan vaxt ayırıb, yəni normal qazanc əldə etmək olar. Deməli videomuzun ərzində e, mən də buradan çıxarış eləyirəm, yəni sübutların görərsiz bu saytın. Yəni pul gəldiyini görərsiz. E, təxminən burda bir 2 gün ərzində yığdığım pulu çıxararam. Yəni baxar görək nə qədərdir. E, bundan başqa isə məsələn bu saytda hesab açmaq olsun, e, pul çıxarmaq olsun və ya burada hesabı təsdiq etmək olsun. Bunlardan bəhs edəyərik. E, siz də videonun sonuna qədər izləyərək qəlb bu saytdan pul qazanmağa başlay bilərsiniz. Deməli gəldim mən bizim saytımıza. E, baxın bizim saytımız budur. Ə mən bunun linkini verəcəm bu videonun altında. Elə oradan bura daxil ola bilərsiniz. E, təxminən bir ay əvvəl bunu mən paylaşmışdım, amma mən indi yenə göstərirəm ki, ola bilər siz həmin videomuzu izləməmisiniz. Yəni bunu yenidən görəsiz deyə. Lapkən birinci burdan mən pul çıxarış eləyim. Burada withdrawal deyirəm. indi e, mənim balasında var nə qədər 400 min falan belə pul var. Bir dəqiqə bu yüklənsin. Desəm bizə görə sayt. Məsələn Domdur. E, bir dəqiqə açılsın bu. E, 400 min falan belə coin var. indi e, baxım görüm bu nə qədər pul edir. Deməli mən burdan pulumu çıxarmaq istəyirəm. E, Bitcoin yox, Tron kimi çıxaraq, çünki Bitcoin lazım deyil. Deməli burada baxın, voloq bu yazılan yerdə e, ya mənim FastPay-də olan e-mailimi, ya da ki burada olan TronCoin adresini qeyd etməliyəm. Burada isə məqdar, bunu yazdım. Və burada mən TronCoin seçdim. Gəlib burdan withdraw deyirəm. Bir dəqiqə bu aktiv olsun. E, təxminən indi burdan mən çıxarıram bizim pulla bir 50 qəpik falan kimi bir şey, yəni 5 tona yaxındır. Bu. Ə amma yenə yəni, belə bir şey deyim də. Mən burdan çox da istifadə eləmirəm çünki niyəm? Burdan, yəni vaxtım yoxdur. Girəm bu saytda reklam izləyəm, oyun oynayım. Yəni ona görə çox qazancam yoxdur burada. Amma yenə yəni, siz gündəlik 1 saat falan vaxtınız varsa, bir də ki, burada ə, nə bəylə bilm, biraz yer franslar olsam, elə onlarla bərabər, yəni normal pul qazanmaq olar. Belə ki, megabayt alsın bəki bizim internetdən də. Bu niyə bel oldu? Pulu çıxaraq sonra saytdan pul qazanmağın üsullarını izah edəyim. Ə e, burada referansın qazancının 50%-ni verirlər bizə. Məsələn, deyək ki, mənim dostum burada bir e, bir 10 manat pul qazansa, elə bunun 5 manat məni bonus kimi gəlmiş olur. Baxın, mənim pulum göndərilibdir. Gəlirəm bura. Balansımda var indi 35 dənə Troncoin. Bir dənə bunu yeniləyək, görək nə qədər olur. Deməli, burada deyir ki, hesabına giriş eləm və burada sign in deyirəm. E, bunun kimi saytlar çoxdur, yəni hər biri var. Baxın, balansım artıb, oldu 39 Tron. Yəni 4.5 Tron mənə gəlmiş oldu ə e, belə, yəni bizim sübutumuz var, yəni ödənişimizi eləyirlər. İndi gəlin mən burdan pul qazanmağın üsullarını göstərim. E, siz də burdan, yəni belə deyim, e, çıxarış eləyə bilərsiz deyə. Yəni təbii ki, bunun üçün birinci pul qazanmaq lazımdır. Deməli, gəldim burda Auto Facet. Bunun kimi bir bölmə var. Burada deyir ki, sənin kifayət qədər enerjin yoxdur. Yox, enerjini toplayaraq burda ev yox. E, gəldik burda birinci Facet Claim. Buna baxaq. Deməli, burada belə bir şey var. E, təxminən bir 2 dəqiqədən bir, 3 dəqiqədən bir bize müəyyən coin verir. Məsələn 50 coin, 100 coin, bilm 2000 coin. indi bu dəyişir. Yəni baxır saytın verdiyi miqdara. indi aşağısını göstərəm sizə. Sayt nəsə bu gün çox dondu, bilmədim, yəni niyə belə e, oldu? Amma yenə yəni, normalda həmişə işlətdiyim saytdır. Gələk burdan. Yaxşı, bunu bildik. Fast claim deyirəm. Aha, deməli baxın gəldi. Burada e, hər belə deyim, necə gedən birdir bu. Deyirsən 3 dəqiqədən bir falandır. Bizə 350 coin verir. Yenə məmum toplayım. Bir dəqiqə burada. 350 min verir yoxsa nə qədərdir? Hə, belə. Bunu burada seçməliyəm. Deyir ki, baxın bu e, kapasit capacitor bunu seçdik və burada rəqəmlər. Deməli 1 9 10. Ha burada. Nə deməliyik? Collect your reward deyirəm. Balansım indi 300 minlə çox coin verməlidir. Yəni burada üstə görəsən onu. Sağ üst tərəfdə balansım artmalıdı mənim coinimizi versin. Sonra burdan sizə məsələn pul qazanmağın digər yollarını göstərəm. Baxın, balansıma gəldi. Deyir 350 min coin balansına yükləndi. Sağ üst tərəfdə görsənir bu. İndi burdan mən pul qazanmağın digər üsullarını göstərim sizə. Yəni bu da reklam da oyunu, bunların hər birinə baxaq. Gəldim burada mən. Hə, baxın, burada e, deyəsən 50 saniyədən bir bizə 350 min coin verir. Bax gəlin burada bir də alım. Yəni bu yaxşı bölmədir. Baxın bu claim faucet bizə 50 saniyədən bir 350 min coin verir. Gəlin bunu bir də toplayım mən. Onda məndə bayaq var imiş 4 44 milyon. Mənə bildim 444 min idi. 10 milyon imiş. Eee deməli bir dəqiqə 20 saniyədə bitsin. Eee bayaq bir şey deyirdim, bunun kimi saytlar çoxdur, amma yenə yəni, aralarına baxıram, ən yaxşısı olan hansıdır və ya xot, yəni pulumuzu ən tez ödəyən hansıdırsa, yəni onu göstərərəm sizə. Yəni yoxsa bu yəni bir özəlliyi yoxdur əlavə. Onsuz da bu saytların hamısı yəni eyni tiplidir demək olar ki. Aha baxın, bu da bitdi. Və indi mən yenidən coin ala bilərəm 350 min. Gəlirəm burada deyir ki, kapasiti kak budur burada. Yəni ola bilər sizə fərqli deyə bilər. Və burada isə 961. Deməli 9, nine-dır. 6 bu da 1. Və burada koleksi reward deyirəm. İndi yenə coin verməəlmdir. Yani, 350 min olmalıdı. Görək, hələ ki yüklənir. Yəni bunu kimi üsullarla yoxlayın. Allah 1 ay qoyun burada pul qalsın. Yəni hər gün 1 manat falan yığan, qoyun burada qalsın. 1 ay sonunda çıxardım. Yəni normal bir pul yərsindən alırsan. Da yoxsa məsələn, bəzən gəlib deyirlər ki, hə, yox, bu pul azdır. Ay nə bilim, sərf eləmir, yəni bəs eləmir mənə. Yəni bunlar bizə bir gün nə bilim 50 manat falan verəsi deyir, yəni onu yaddan çıxardın elə şeyləri. Elə yəni, baxın, mən burada 2 dəqiqəyə 1 milyon coin toplaya bildim. Yenə yəni, burdan çıxarış eləmək olar. Amma gələnsə pul qazanmağın digər üsullarını göstərəm. Gəldim burada PTC-yə. Yəni PTC bilirik, reklamdır. Burada biz Müxtəlif vaxtlarda ərzində, baxın göstərirəm. 5 saniyə ərzində 185 min coin qazana bilirik. Qo deyirəm. Və burada 5 sən reklam izləyib belə bir coin qazanmalıyam. Dəqiqə. Ha, yükləndi. Aha, indi burada deyir ki, flag, flag bayraq deməkdir. Bayraqdakı budur. Verify deyirəm. Və Ve coinim hardadır mənim? Yükləsin bir dəqiqə budur. Və Ve coinimiz verildi deyəsəm. Bu da bir üstə işte mesaj gəldi. Aha balansımız artdı. Gəl reklam birini izləyim lap. Bilirik, uzun vaxta olanlardan izləyək. Yox, hər hansı 5 saniyədir. 5 saniyəni bir izləyirəm. Və belə bir şey deyim. Eee, bizim bir dənə kursumuz var kripto valyuta. Yəni öyrənmək üçün mənə yaza bilərsiniz. Yəni gəlin qoşulun, həm də yəni bunun sayəsində kripto valyutanı öyrənmiş olacaqsınız. 70 dənə videodur. Yəni rahat bir şəkildə sıfırdan başlayıb öyrədirəm sizlərə. Deməli, indi burada gəldik pul qazanmağın digər üsullarına. İndi burda var window advertisement. Bu nədir? Bu da maraqlı bölmədir. Bu da reklam üçün bir şeydir. Yəni çox belə deyim, fərqi yoxdur. Amma burda bir dəqiqə bunu x-a vuraq, burdan çıxsın bu. Məsələn, go deyirəm. Bir dəqiqə açsam. Deməli, burada baxın, bu elə bir saytdır falan, belə link e, linklərdə. 5 saniyə falan gözləməlik. Yəni bunu verdiyi vaxt dərzində. Yəni mən burada 5 saniyə qalmalıyım. Burada da mənim bir də nə hesabım var. Yəni baxanda yaxşıdır burada. Yəni bu saytda da var mənim hesabım. Lap istəsə də bunu göstərərəm sizlərə. Deməli burada nə oldu? Bizə bir də link verir. Biz həmin linkdə verdiyi saniyə qalmalıyıq. Yəni 5 saniyə, 10 saniyə. Və bundan sonra bizim pulumuzu vermiş olur. Məsələn, bir də göstərimisə, baxın, mənə 200 min coin verdi. Gəlirəm burada. Məsələ aşağı gəldim. Baxın, deyir ki, bu saytə girirsən, nəpolmasını olsun bu. Deyir bura girirsən və 5 saniyə gözlədirsən burada. Bizə 200 min coin verir. Go deyirəm. Və açılsın sayaq. Məsələn, 1 2 3 4 5. İndi mən buradan çıxa bilərəm. Çıxam buradan. Və burada robot olmadığımı təsdiq eləməliyəm. Robot olmadığımız niyə yükləmədi burada? Baxın, yüklənməyib də. Bunu yenə yəni, pulumuzu vermək istəmlər deyəsən. Digə səhifəni yeniləyək. Yəni, pulumuzu vermə deyib. İnternetdən robot olmadığımız təsdiq olunmadı. Yəni bir az problem olur nəsə. Eee, başqa da bir şey qalmadın o demək. Yəni elə videonu qura kimi izlədisə, yəni öyrənmiş oluz hər şeyi. Yəni reklamdır, linklər falan hər birini bilmiş olasınız. Nəysə bunlar bildiyimizdə biz. E, burada məncə çətin bir şey yoxdur. Bir də referanslar da var burada. Hə, short link də var. Baxın, short link bizə ən çox pul verən yerdir. Yəni burada biz belə deyim, e, hardasa bir gün ərzində elə 50 milyon falan coin toplaya bilərik. Bəşədə yəni bundan da çox. Deməli yəni, burada bizə deyir ki, bu linklərə girəsən, mən baxım görüm bir dənəsi varsa eləyim. Gəlin bunu eləyim mən. E, linklərdə qalaraq biz, bizə məsələn müəyyən qədər coin vermiş olur. Məsələn 100 min və ya xod 150 min, 200 min. İndi baxır da bu dəyişir. Gəlin bir dəqiqə bilin eləyim. Mən bu qısa linkləri heç xoşlamıram, amma yenə də sizə göstərmək üçün yoxlamağa çalışım. Bir dəqiqə burdan çıxaq. Sonra nə edəməyik bizə? Burdan çıxdıq. Burdan çıxdıq. Baxın, görürsüz ancaq linklərdir. Deyir burada gözləməhsən və sənin linkin hazır olmalıdır. Yəni başqa bir şey yoxdur burada. Demə 6 saniyə qaldı. 4 3 saniyə. Ə biraz yorulmuşam, yəni tam belə bəlkə də e, normal danışa bilmədim bu video ərzində, amma üzürlüyə saxlarsınız. Continue deyək, davam eləyək. Burda link bitmir də hələ yoxsa? Link bitməli əslində. Open deyək. Və burda do long link deyirəm. Burdan çıxaq. Aha. Məsələn, indi bu son link olmalı. Yəni bundan sonra bizim pulumuzu verməlidir. Ha bu yani axırıncı linkdir da bundan özo yoxdur. Bir dəqiqə bu vaxt da bitsin vəssalam. Yəni 10 saniyədən sonra bizim coinimizi vermiş olur. Eee görək nə olur burada. 7 saniyə qaldı, 6 saniyə. Eee bu da bitsin. Vəssalam baxın mənim linkim hazırdır. Getlink deyirəm. Və indi mənə pul verməlidir budan qayıtdıq dəla. Əla. Deməli, bir milyon 150 min coin insanın balansına gəlmiş oldu. Yəni qısa linkdən belə pul qazanmaq olur. Biz burada pul qazanmağın üsullarını bildik, pul çıxarmağın da üsullarını bildik. Çatın bir şey qalmadı məncə. Əla e, başqa bir sualınız varsa məsəgəndən, e, sorsa bilərsiniz məndən. E, yəni belə deyim, gəlin bizim Telegram qrupumuza, qrupda bəyə bilərsiniz suallarınızı.